son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə xalqını Cümhuriyyət Bayramı münasibəti ilə təbrik edib. Yeni Sabah xəbər verir ki, Prezident Twitter hesabında Bir Millət İki Dövlət, Qardaş Türkiyə xalqını təbrik edərək yazılı şəkil paylaşıb. Ermənistanın Başnaziri Nikol Paşinyan Rus hərbçilərinin ölkə sərhəddində yerləşdirilməsinin səbəbini izah edib. Yeni Sabah xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Rusiya sərhədçiləri Ermənistanın Türkiyə və İranla sərhəddində dayanır. Bu həmişə belə olub. İndi isə hadisələrin son inkişafı nəticəsində Rusiya sərhədçiləri həmçinin Ermənistanın cənub-şərq və cənub-qərb sərhədlərində də dayanır. Yəni burada əslində yeni heç nə yoxdur deyə Nikol Paşinyan bildirib. Ermənistan Silahlı Qüvvələrinin Tovuz rayonu istiqamətində ölkəmizə xain hücumları nəticəsində şəhid olan Azərbaycan Silahlı Qüvvələrinin generalı Polat Həşimovun əziz xatirəsi Türkiyədə əbədiləşdirilib. Redaktor az xəbər verir ki, Osman Qazi rayonunun Demirtaş bölgəsində Polat Həşimovun adına verilən yeni park salınıb. Parkın açılışı mərasimi Azərbaycan və Türkiyənin dövlət himnlərə səsləndirilməsi ilə başlayıb. Sonra şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub. Onların ruhuna dualar oxunub. Qeyd edək ki, General Polat Həşimovun adına park Bursanın Osman Qazi Bələdiyyə Məclisinin qərarı ilə salınıb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və Fransanın Xarici İşlər Naziri arasında telefon danışığı baş tutub. Yeni Sabah xəbər verir ki, bu barədə Report Rusiya Xarici Siyasət İdarəsinin istinadən xəbər verir. Nazirlər Dağlıq Qarabağ münaqişəsi zonasında vəziyyətin inkişafını hər tərəfli müzakirə ediblər. Humanitar atəşkəsin tətbiq olunmasının vacibliyini vurğulayıb və ATƏT-in Minsk qrup həmsədrlərinin himayəsi altında təxirə salınmadan mahiyyəti üzrə danışıqların zərurliyini qeyd edib. Bundan əlavə vəziyyətin gələcək inkişafı üçün mümkün ssenariləri nəzərdən keçiriblər. Türkiyənin baş prokurorluğu Prezident Rəcəb Tayyib Ərdoğanın təhqiramiz karikaturiyasını yayımlayan Fransız satirik jurnalı Charlie Hebdo'ya qarşı istintak başladı. Redaktor az xəbər verir ki, istintak Türkiyə dövlət başçısının təhqir olunması ilə bağlı cinayət məcəlləsinin bir neçə maddəsi ilə başladı. Charlie Hebdo adlı jurnalının vəzifəli şəxslərinə qarşı Türkiyə Cəza Qanununun 12, 13 və 299-cu maddələrinə əsasən istintak başladılıb, deyə qurumun açıqlamasından qeyd olunub. Xatırladaq ki, Fransanın Charlie Hebdo jurnalı son nəşrində çıxan üz qabığında Prezident Rəcəb Tayyib Ərdoğanın hədəf alıb, nəşr Türkiyədə kəskin tənqidlər və etirazlara səbəb olub. Ermənistan Silahlı Qüvvələrinin Bərdəyə raketi hücumu nəticəsində həlak olanların arasında Qırmızı Xaç və Qırmızı Aypara cəmiyyətinin könüllüsü də var. Pravdazın xəbərinə görə, bu barədə Qırmızı Xaç və Qırmızı Aypara cəmiyyətinin Avropa Bürosunun rəsmi Twitter hesabında məlumat verilir. 39 yaşlı ata Qırmızı Aypara cəmiyyətinin Azərbaycandakı nümayəndəliyinin təcili mobil qrupunun əməkdaşı idi və raket hücumunda həlak olub. Ötən gün günortadan sonra Azərbaycanın Bərdə şəhərində mülki şəxslərə humanitar yardım çatdırarkən könüllərimizdən birinin həlak olması xəbəri bizi dərindən kədərləndirir. Humanist xeyriyyətçilik hədəf deyil, Qırmızı Xaç və Qırmızı Aypara Təşkilatının Avropa Bürosu bildirib. Bölmələrimizin dəqiq atəş zərbələrinə tab gətirə bilməyərək döyüş meydanından qaçan düşmən qüvvələri məhv edilib. Redaktor az xəbər verir ki, o barədə Müdafiə Nazirliyi məlumat yayıb. Fransa Prezidenti Emmanuel Macronun sözlərini daha əvvəl siyasətçi kimi deyil, müsəlman kimi şərh bildirdi.
Baku WS haber verir ki, bu sözleri Çeçenistan lideri Ramazan Kadirov Telegram kanalında yazıb. Ramazan Kadirov bildirib ki, onun bu cür bəyanatlar verməyə haqqı çatır. Bu mövqeyimə görə əgər lazımdırsa vəzifəmi tərk etməyə, əziyyət çəkməyə və həyatımı verməyə hazıram deyə Ramazan Kadirov bildirib. Xatırladaq ki, daha əvvəl Ramazan Kadirov Fransa liderinin müsəlmanları üstörtülü şəkildə cinayət törətməyə çağırdığını bildirmişdi. Kreml sözçüsü Dmitri Peskov isə Ramazan Kadirovun çıxışına münasibət bildirərkən, subyektlərin rəhbərləri xarici siyasətlə məşğul olmur demişdi. Azərbaycan əks hücumu əməliyyatı Laçın uğrunda davam edir. Ermənistan əlavə qüvvələr gətirsə də, mütləq məqlubiyyətə uğrayacaq. Bu sözləri redaktoraza politolog Məhəmməd Əsədullazadə deyib. O, Ermənistandan heç bir yüksək rütbəli məmur və siyasətçilərin Qarabağa gələ bilmədiyini bildirib. Laçın dəhlizinin götürülməsi Ermənistan siyasətində katakalizmə gətirəcək. Azərbaycan Qarabağla Ermənistan arasında ilkin mühasirə mərhələsinə başlayıb. Əməliyyatlar uğurla davam etməklə koridor Azərbaycanın tam nəzarətinə keçəcək. Bundan əlavə Xocavənd istiqamətində döyüşlər erməniləri tükədir. Həmçin gedən döyüşlər və nəzarətə götürülən ərazilər Ermənistana verilən silahların Qarabağa gətirilməsini çətinləşdirir. Politolog hazırda hərbi mərhələnin ən aktiv fazasının yaşandığını bildirib. Gedişata baxsaq, Azərbaycan siyasi hərbi məqsədlərinə 10 gün ərzində çata biləcəyi görünür. Təbii ki, bizim qələbəmiz Ermənistanda çox ciddi dəyişikliyə səbəb olacaq. Şübhəsiz ki, Nikol Paşinyanın devrilməsi istiqamətində siyasi və hərbi elita birləşəcək, Rusiya da bu prosesdə Koçaryan klanını aktiv tutacaq. Bir sözlə, Azərbaycanın hərbi uğurları hər keçən gün Ermənistanda siyasi böhranın dərinləşdirir. Müharibə qanunlarına əməl edilməsi vacibdir. Tez bir zamanda sülh danışıqları əməl edilməsi lazımdır. BMT Təhlükəsizlik Şurasının qətnamələri var. Bu qətnamələrdə hər bir fakt açıq göstərilib. Düşünürəm ki, ərazi bütövlüyü çərçivəsində münaqişə həyöz həllini tapar. Axarazın Qarabağ bürosu xəbər verir ki, bunu Gəncədə səfərdə olan Belarusun Azərbaycandakı səfiri Gennedi Akramovic jurnalistlərə açıqlamasında münaqişənin həlli ilə bağlı bir sıra formullar var. Mən Kazan formullarını götürə bilərəm. Başqa bir yanaşma da başqa bir formulda işlənib hazırlana bilər. Ancaq bugün əsas məsələ atəşkəsin əldə olunmasıdır. Günahsız insanların öldürülməsinin qarşısına alınmasıdır. Səfir bildirib.